قل الله أعبد مخلصا له ديني. Alimlərdən götürülsün. Kitablardan yox. Bu əsl budur. Ona görə alimlər deyərdilər ki, kimin şeyxi kitab olar, onun xatası çox olar. Və ya xatası düz mövqələrdən çox olar. Və biz bunu görmüşük. Biz görmüşük ki, insanlar kitablardan oxuyanda görür ki, problemlər yanında olur. Əsl odur ki, alimlərdən götürməlidir. Alimlər olmasa, elm tələbələrdən. Elm tələbələrdən, əlhamdülillah, əqidə, qardaşlar, fiqh kimi deyil, geniş deyil. Əqidənin əsasları azdır. Və o icmadır, yəni orada ixtilaf yoxdur. Əhli sünnədir. Fiqh kimi deyil. Fiqh görürsünüz ki, bir məsələdə 4 dənə rəy var. 4 rəyindən, məsələn, ikisi güclüdür. Onlar görürsən ki, bir-birinə oxşur və s. Əqidə belə deyil, əlhamdülillah. Əqidə məsələləri azdır və hamısı icmadır. Yəni, orada ixtilaf yoxdur, əsas məsələləri. Ona görə də əqidə məsələləri öyrənmək mühümdür. Və əlhamdülillah, indiki zamanda, xüsusən bu dərslər var, yazılı dərslər. Mən ona daha çox məsələt görürüm. Neyin ki, kitab açıb özünü oxumaq. Bu daha sənə faydalı olar. Və həmçin, nəsə başa düşməyəndə qayıtmaq. Və mühüm məsələrdən də nədir? Keçən dəfə bu ayda danışmışıq biz. Mühüm məsələdə əqidənin əsrləri, əsasları öyrənmək. Əsas. Çünki sən əsas biləndə, artıq fitnə gələndə, şübhələr gələndə sən sirkələnməyəcəksən. Ona görə, məsələn, keçən dəfə bu misalı gətirdik. Məsələn, əqidə əsaslardan, bu də qeyd elədik, kitabları açsanız görəcəksiniz ki, məsələn, deyilər ki, müsəlman rəhbərin qarşı çıxmaq olmaz. Bu əsasdır. Lakin onun ətrafında şübhələr olacaq həmişə. Bütün əsaslar ətrafında kimi bidət əhli şübhələr gətirir. Sənə birisi deyəcək ki, yox, bu xəlifəyə aiddir. O, bura gəlib sənə deyəcək ki, yox, bu əgər günah eləməsə, ona aiddir. O, bura sənə deyəcək ki, yox, bu ancaq aiddir Allahın hökmünü versə. Allahın hökmünü verməsə, aiddir. O, bura sənə gəlib deyəcək ki, yox, bu ancaq hətta o, çünki gəlir hədislərdə zülüm eləsə də, deyir, zülüm nəni özü üçün zülüm eləsə, başqası üçün zülüm eləsə, yəni orsa şübhələ dayanmır. Və sən, ola bilsin, sənə o şübhələr gətirsin, hansısa sözləri alimlərin, ola bilsin, alim başqa şey üçün danışır, başqa şeydən danışır, o şeyləri gətirsin, sən əsas öyrənməsi dərhal şübhəyə düşəcəksən. Deyirsən, nəsə burada düz deyil. Lakin sən əsas öyrənəndə, ona görə, keçən dedim mən qardaşlar, dedim, bu nəsiyyəti biz həmişə, bizim şeyximiz Muhammed bin Qalib həmişə nəsiyyət edib, qardaşlar, əsas öyrənən, əsasları. Əsas öyrənəndə sən şeyxin yanında əqidə kitablarından, qədimi əqidə kitablarından öyrənsən bu əsası, artıq sənə nəsə gələndə sən sabit olacaqsın. Deyirsən ki, mən belə, elhamdülillah, öyrənmişəm kitabdan və şeyxların yanına. Hətta subhanallah, şübhə, tövhid, uluhiyyə barədə görün nə qədər şübhə var. Tövhid dinin əsası, tək Allah ibadət edir. Görürsün, nə qədər şübhələr var. Deyirlər, yox, o istəmək təvassüldür, o olar. Mən ondan istəmirəm, mən istəyirəm, o getsin, mənə ki, istəsin. Təbarruq və s. Görün, bir dənə tövhid, hansı ki, dinin əsasıdır, onun ətrafında nə qədər şübhələr var. Başqa əqidə əsasına necə? Ona görə sən əsası öyrəndə ki, məsələn, Allah tək ibadət eləmək, onu şərik qoşma, bu əsasdır. Və bütün ibadətləri xalis, xas, ancaq Allah subhanahu taala deməli, səhv eləmək olar. Artıq ondan sonra nə gəlir şübhə? Sən rahat olacaqsın, təsirlənməyəcəksən. Yox, əgər sən oradan eşidirsən, buradan eşidirsən, bir nəfər sənə belə deyəcək, gəlirsə o burası tərəfə, o sənə belə deyəcək. Sən həmişə olacaqsən, necə, bir ayağın burada, bir ayağın yolda. Ona görə əsasları öyrənmək mühümdür, qardaşlar. Bu qardaş necə qeyd elədi? Əqidə əsasları yenə bilən, əlhamdülillah bizim qardaşlar, elm tələbələr, əqidə kitabları keçirlər. Onlara ola bilsin 10 dənə, 15 dənə, 20 dənə dərs. Sən qulaq az, inşallah sabit elək onları. Sabit olacaqsın onda. Allah razı olsun.
Buyur. Allah sana razı olsun. Tabii, Ali bilen bir kardeş. Devlet ve bizim bugünkü hakimiyetimize göre, bugünkü fizyenimize göre, mesela ağzına gelen danışı, diğerinde ki kardeş, eğer sen bu devleti istemiyorsan sen, bu devleti istemiyorsan sen, bu devletten su girmezsin ki, başka bir devleti girmezsin. Yani ki, ona o sualı değil var, çıkıp git, bu devleti istemiyorsan sen, o yani düzgün fikirdir mesela ki, istemiyorsan sen bu devleti, yani gelip cemaati o zehirli dilinle zehirlemedi. Yani ki, kimisi babasın, kimisi kardeşin, kimisi uşağının, ne oldan çıkartmadı bu şeyle. Mesela açıklanma, böyle bir söz demek ona düzgündür mesela. Yani olar mı? Böyle olar elbette. Yani baş salmak. Yani o onun nankörlüğünü göstermek için. Ha. Ki sen burada doğulmuşsan, bu emin olmalıda yaşayırsan, sen faydalanırsan buradaki olan demeli xidmətlərdən vəsair. Lakin narşikül edirsən. Yəni, belə baxımına deyərlər ki, qardaş, sən əgər narazısansa, ged buradan. Sadəcə mən qorxuram ki, o adam təkfirçidir. Ona görə heç yerdə müsəlman ölkədə görmür. Yəni, ara getsin, gəlir başqa planetə göçsün. Ona görə gedə bilmir heç yerə. Yəni, belələr var. Onlar heç yerdə görmürlər müsəlman ölkədə. Ona görə deyil, mən ara yoxdur. Ara köçüm. Ona görə onlar nə bilmə, ancaq başqa planet, yəni nə bilmə, ancaq adaya köçməlidirlər ki, orada şey eləsinlər. Orada düz gələndə görəcək. Orada görsən desə deyəcək ki, bu şeydir. Ona görə biz onlar ziddiyyətdədir. Belə adamlar ziddiyyətdədir və belə adamlar ümumiyyətlə, əgər cahil davamdırsa, başa salın, deyin ki, qardır, əhlüsünə və cəmaa əqidəsi belə-belədir. Yəni, bu əhlüsünə əqidəsi. Və görsən, başa düşmü, tərk edin onu. Tərk edin onu. Çünki, qardaşlar, bilin ki, xavariclər, siz bidət düzdür, hamısı zəlalətdir. Lakin onun şəri bizə toxunan, müsəlmanlara toxunan şərindən fərqlənir. Ona görə Şeyx Hüseyn İbn Teymiyyə baxın nədir? Deyir ki, xavariclərin şəri başqa dinlərdən də şərdir müsəlmanlar. Ən şərri firqədir. Fikir verin, başqa dinlərdən də şər daha güclüdür onların müsəlmanlara. Niyə görə? Çünki onlar Allaha ibadət edirlər sənin malını oğramaqla. Sənin qanını tökməklə bunlar üçün Allah ibadətdir. Halal görür, bu onun ibadəti. Neyin ki halalı? Bir o halal, bir o bunu ibadət görür. Deyir, mən bunu eləməsəm, mən kamil mömin deyiləm. Ona görə bu şər və bu səbəbdən də alimlər deyir ki, Peyğəmbər (s.ə.s) məhz xavaricə barədə, düzdür, qədərələr barədə danışır, başqa firqələr barədə danışır. Lakin deyir, ən çox bunları barədə danışır. Çünki onların şərləri həmişə daha böyük olur. Daha şiddətli olur. Daha şiddətli olur və axırı da baxsanız, dünya da onların istəmək. Dünya, ona görə Həsən ibn Basra da bir dəfə dedi ki, xavariclər deyir, dünya üçün çalışırlar. Ondan biri də gəlib deyir ki, necə dünya üçün? Biz əksinə ibadət edirik, məsələn, və zahid deyirik və s. Deyir, sənə rəhbər namazı qadan eləyib, həcə getməyi qadan eləyib, ibadət eləmək qadan eləyib, eləmir. Və nə istəyirsə ondan deyir. Və dünya istəyirsən. Axırı görsəniz dünyadır. Narazılığını görsün ki, bir dənə işi düzələn kimi vəzifəyə arası gələn ki, daha da sura işini danışmır. Narazılıq qalandırlar. Ömər ibn Abdüləziz də oldu. Necə? Onun da Ömər ibn Abdüləzizin dövründə qulağına yerə səs çıxmıyor xavariclərdə. Hə. Ümumiyyətlə, onların, yəni, belə, yəni, necə Əli rədiyallahu anh göndərdi, çoxu allanıb, İbn Abbası göndərdi, onları dəvət elədi. Hakikə, o bursları Allah mustaq. Dalimə deyilər ki, yəni onları dəvət edirsən. Əgər başa düşmürsə, onların ancaq şeyi qılıncdır. Başa salma, yəni, həlbəttə bu rəhbər bunu eləyir. Lakin, yoxsa o qeyb zəhərini tökücək eləyir. Dayanmır. Bir sual verməyəm. Bildiyimiz kimi Azərbaycan xalqı müsəlmanlar, həmdə, namaz qılmayanları... Necə bir də? Bildiyimiz kimi Azərbaycan xalqı müsəlmanlar və namaz qılmayanlar var. Bəli. Bəzən qardaşlar elə səhv başlaşır ki, yəni namaz qılmır, yəni onu bir başqa gözlə baxır, məsəl üçün cənazəsində gedmir və s. Ümumiyyətlə, ədəbləri nədir bunun? Ərkanlar nədir? Yəni, namaz qılmayan bir müsəlman, yəni dünyasını dəyişdiyi zaman cənazəsində necə iştirak edir? Bilirsiniz, qardaşlar, namaz qılmamaq, tərk eləmək, yəni qılıb müsəlman deyil, bu ixtilaflı məsələdir. Lakin problem nədədir? Biz həmişə, həmişə alimlər niyə inkar edirlər? Deyirlər ki, bu məsələ, yəni ümumi elmi məsələdir, fiqhi məsələdir.
əhl-i sünnə içində. Demək olmaz ki, kim belə deyir, murciədir və kim belə deyir, xavaricdir. Bunu demək olmaz. Lakin problem nədədir? Problem tətbiqdə. Sən bu deyirsən, mən bu rəyin üstündə götürürsən bu rəyi, gedirsən hamısını təkfir edirsən. Bu problemdir. Çünki biz əhl-i sünnə və cəmaa görə, hətta aç, bu baxın, bu ixtilaflı məsələdir. Lakin hətta ixtilafı olmayan küfürü müsəlman eləyirsə, hüccət qalxmadan onu təkfir eləmək olmaz. İxtilaflı olmayan, bu əslində ixtilaflı, sən bu ixtilaflı məsələyə görə, necə gəlir təkfir etsin ki, ixtilaflı olmayan məsələyə görə təkfir eləmək olmaz. Hüccət qalxmaq. Yəni, nə qədər misal var bu? Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləm və s. Yəni, nə qədər misallar var? O hədis bilirsiniz, deyir, mən deməli, öləndə, Buxari Müslimdə gəlir. Deyir, mən öləndə, məni nə edin? Mənim bədənimi götürün, yandırın. Yandırın, sonra da külünü tökün belə dənizə. Çünki Allah subhanahu taala deyir, qadir aleyyə rabbi, deyir, mənim Rəbbim məni dil, bacarsa dirilməyə. Yəni, məni dirildə bilsə, məni deyir, dəhşətli əzab verər. Yəni, nə edir əslən? İnkar elədi Allah subhanahu taala qadir olmaq, onu yaratmaqla. Lakin, Peyğəmbərin hədisin davamında deyir ki, Allah subhanahu taala qiyamət günü dedi ki, o da oldu, küldən yandı. Dedi, niyə elədin bunu? Dedi, xofun min ki, yəni səndən qorxar ki, Rəbbim bu əməli elədim. Yəni, Allah qorxusundan inkar elədi Allah subhanahu taala ona qadir olmağa, yaradmağa qadir olmağa. Və Peyğəmbərin Allah subhanahu taala deyir ki, onu bağışladı. Yəni, bu, Allahın qüdrətini inkar eləmək şək yoxdur, küfürdür. Heç ixtilaflı deyil. Lakin, insan ola bilsin qorxudan bir əməl eləyir, küfür eləsin. Ola bilsin bilmədən küfür eləsin. Ola bilsin başa düşməsin, düzgün eləsin. Baxın, Qudamə bin Məz'un, radiyallahu anhu, Bədir döyüşdə iştirak eləmişdi. Və həmçinin sahabilərdən idi. Və həmçinin İbn Omarın qohumu idi, yaxın qohumu idi. Hətta Omar bin Xattabın vaxtında onu qoyur Bahreynin əmri. Xəbər gəlir ki, Qudamə İbn Məz'un nə edir? İçki içir. İçki içir, dir içki halaldır. Bizə onlar içki içmək. Və ayağını dəlil gətirir. Leysə aləlləzinə əmənu cinəm fiyimə taimu. Yəni, iman əhlinə nə yiyirsə, içirsə, günah yoxdur. İzə məttəqa və əhsən, yəni təqvalı olsalar və yaxşı əməl görsə, deyir, mən Bədir əhliyim. Allah Osman şahid deyib ki, mən iman əhliyim, şahid deyib ki, mən əməllərim yaxşı əməllərdir. Mən onlar. İndi içki halal, xaram deməyi, balaca müsəlman uşaq da sorursa, biləcək ki, içki xaramdır. Hamısı bilir onu. Hətta cahillər. Bakın, görürsən, düzgün başa düşmədi. Ona müxatda bunu gəldi, çağırdı, cəzalandırdı, lakin təkfir eləmədi. Başı saldı, bu ayətlə düzgün başa düşməmişsən. Bu ayət də o kəslərə ki, qabaq içirdilər. Yəni, içki ayəsinin nazil olmağından qabaq. Ondan sonra yox. Görürsən, yəni, təvilə görə, cahiliyə görə üzr gətirdi onu. Bu baxmıyor ki, burada ixtilaf yoxdur. Ona görə problem nədədir, qardaşlar? Problem hansısa fikriyəyi götürüb, onun üzərində təkfirin. Və bu da yenidir, qardaşlar, mən yenidir sizə deyirəm. Yəqin bunu qardaşlardan da eşitmişsiniz və biz həmişə qardaşımıza Şeyh Qamətdə bunu həmişə eşitirik. Bu, bəhanədir namaz. Namaz bunlar bəhanə gətirilir təkfir eləmək üçün. Onlar başqa ölkələrdə vardır, istər məsələn, başqa ərəb ölkələrdə, o hamısı namaz qılır. Orada da təkfir edirlər. Bu, bəhanədir. Ətdir, namazdır, bu hamısı bəhanədir. Bunların əsas məqsədi Allahın hökmü verməməkdir. Namaz da olsa deyici buna görə kafirdir. Ki, hökm vermir, kafirdir. Sən də əgər qəbul edirsən, sən də onun kimi kafirsən. Yol tapacaq müsəlmanı təkfir eləmək. Başa düşürsünüz. Ona görə qardaşlar, allanmayın. Bu hamısı oyundur. Alladılar da belə bidətçilər, müsəlmanlara. Başqa şey demək istəyirlər, qardaşım, belə. Bizim də elə yerdə yaşayırıq ki, demək, yaşadığımız ərazidə cahillər çoxdur. Cahillər çoxdur. Və ibadət əhli də var, əlhəmdülillah. Onlardan kimsə dünyasını dəyişəndə bir bölük müsəlman onlara cənazə namazı qılır. Bəli. Və bir bəzilərdə ehtiyatlanır bu şeydən. Niyə görə ehtiyatlanır?
Adı ne qoyur? Bu şeyi açıqlamaq lazımdır ki, niyə görə ehtiyatlanır? Deyir ki, mən onu namaz qılan görmədim və ehtiyatlanıram ki, o namaz qılan. Təkbir eləmir. Təkbir eləmir. Bilirsiniz... Salamat qardaşdır. Yox. Sadəcə, nədəsə bu məsələdə xəta yox. Bilirsiniz, yəni, hər bir bidət yavaş-yavaş başlayır. Yəni, hətta İmam Baraq və xəri həmin şarxı sunada buyurur ki, deyir, balaca bidətlərdən qorx. Çünki hər böyük bidət balaca başlayır. Sonra deyir, böyüyür, ayrıcı din olur. Ayrıcı din olur. Və necə ki, məşhur hədis, yəqin eşitmiş İbn Masud, Peyğəmbər öləndən sonra danışır İbn Masud. İbn Masuda deyirlər ki, kimsə orada yığışıb, zikirlə eləyir səslə, daşla, daşlarla. İbn Masud gəlir, görür onları, onlara əsəbləşir. Deyincə, Peyğəmbər salsa, mən paltarları hələ heç nə olur ona. Təzə yəni, dünyasını deyişib, siz təzə bir şey dinə gətirirsiniz. Ya siz Peyğəmbər salsanım başqa təzə bir şey gətirirsiniz, ya da siz zəlalət qapısını açırsınız. Və hədislərin rabisi deyə deyir, deyir ki, mən orada o kimi zikr eləyirdi, onları Nəhravan meyidlərin arasında, içində, Nəhravan döyüşündən sonra meyidlərin arasında gördüm. Nəhravan döyüşü kim idi? Xavaricilər Aliyə qarşı. Onlar belə balaca şeylərlə başladılar, sonra Əli radiyallahu anhum, sahabilər təkfir edilər, Əliyə qarşı vuruşdular. Balaca şeylə başladı. Ona görə, yəni o, əgər şübhədirsə, şübhədən onu eləyirsə, o düzgün deyil. Çünki şübhə ilə bizdə qayda var, qardaşlar. O necə Şeyxülislam İbn Teymiyyə buyurur. Deyir, mən səbətə İslamuhu biyəqin, ləm yəzəl anhu illə biyəqin mitli. Deyir, kimin deyir, İslamı yəqinliklə olursa, ancaq həmin onun kimi yəqinliklə gərək əksi ispat olunsun. Yəqinliklə, şübhə ilə yox. İnsan yəqin, deyir, mən müsəlmanım. Sən sonra şübhə ilə onu nə çıxarda bilərsən dindən? Düzgün deyil o. Hətta fəqihlərdə, alimlərdə qayda var. Deyir ki, Əl-xudud tudrav bi şübuhət. Yəni, cəzalar ki var İslamda. Məsələn, şıllaq verəmək, əl kesmək, uğruya və s. Deyir, şübhə varsa, şübhəyə görə onlar tətbiq olunmaz. Yəni, şübhə varsa ki, məsələn, bu istəmirdi onu və yaxud nəsə. Bu, ancaq belə məsələrdə əgər təkfirdə necə? Hansı ki, insanı əbədi cəhənnəmə göndərirsin. O şeydə şübhəyə heç bir fikir vermək olmaz. Ancaq yəqinlə əməl eləmək olar. Qılmaq olar da cənazələr. Olar. Biz öz, ola bilsin, onlar nə aladıb onları? Alimə qeyd eləyirlər. Məsələn, namaz qılmayan, məsələn, o şey, özünü öldürən, böyük, məsələn, günah belə eləyən, tərk eləmək dalında namaz qılmaq. Lakin, o, burada nə məsələ var? Birincisi, o təkfir onu eləmir. O deyir ki, mən müsəlmanım, o müsəlmandır. İkincisi, bu ayətdir kimə? Bu ayətdir rəhbərə, alimlərə, yəni nüfuzlu insanlarda cəmiyyətdə ki, bu əməldən insanları qaçırsın. Məman Peyğəmbər sallallahu əleyhi və səlləm özünü kimi öldürdü, onun üçün canınızı qılmırdı. Borcu olan üçün dalınca canınızı qılmırdı. Amma deyir, siz qılın. Bu baxımdan eləyirsə, hə, amma bu baxımdan eləyə bilməz o. Niyə görə? Çünki birincisi, o belə adam deyil. Belə nüfuzlu adam deyil ki, onun nəsə şeyəsə. İkincisi, bizdə cəmiyyət o cəmiyyət deyil. Bizdə namaz çoxsa bilmir necə qılmaq. O heç demək ki, o namazı tərk eləyib, o heç bilmir. Sən öyrədən o namazı, sonra deyir ki, tərk elədi. Yəni, fərq var. Hətta öyrətsə belə. Yəni, demək ki, bunun heç anlayışı yoxdur. Anlayışı yoxdur. Ona görə əksinə, yəni, canınızı qılmaq lazımdır, müsəlmandır. Bu, ikincisi, qardaşlar, sizdən başqa kim normal canınızı qılıb bilir? Çox cahildir. O, əksinə, ona görə alimə qeyd edilir. Deyilir ki, məsələn, tutaq ki, necə günah olursa, hətta özünü öldürsə və s. Vacibdir ki, kimsə qılsın. Olmaz tərk eləmək. Kimsə qılsın, vacibdir. Əgər kimsə qılmasa, hamısı günah daşır. Buna deyilir, fərdül kifayə. Kütləvi dayanmaq olardı bütün qardaşlar. Əlbəttə ki, olar. Hətta görürsən, deyir, qılmamaq deyir. Yəni, hamısı tərk eləsə, hamısı günah qazanır. Olmaz. Bu məsələnin bir kökündən, biz o, məsəl üçün, bir adam deyir ki, bu rəy var, Əhl-i Sünnə və Cəma rəyidir. Var da bu rəy. Şimdi, çox alimlər deyir ki, namaz qılmayan, Taşir bin Baz deyir ki, inkar etmirsə də deyir, məsəl üçün, kafir deyir. Hə, indi söhbət nədən gedir? Bu, bunu oxuyub axı. Bu, bunu götürən nə qarış? Bu, alimdir, mən bunu götürəm.
Bunu nə tər başa salaq? Bilirsiniz, problem bu, həmin şey, məsələyə qayıdır ki, oxumaq, kim özü oxuyub, mütləq azacaq. Xüsusun bu məsələlərdə. Baxın, baxın, İbn Baza gəlib də soruşurlar, həmin İbn Baza. Deyir ki, biri var namaz qılım, canınızı qılaq onun üçün. Deyir, qılın. İndi sizdən xarş deyir, siz bir başa salın ki, bu adamı biz deyək ki, sən, yəni bu səni nə tərdir, tətbiq, izadır, o birisi, bu birisi, yəni sən götürüb oxudun, hə, qardaş, bu da belə hazır, məndir. Yox, sən, yox, ona birinci başa salmaq lazımdır ki, ümumiyyətlə, bax, biz necə dedik, təkfirdə mərhələlər var da. Baxın, birinci mərhələ, biz gərək əvvəl öyrənəyik əslən, bu, məsələn, deyək ki, filan adam bu əməli eləyib. Birinci mərhələ gərək dəqiqləşsin, əslən bu küfürdür, ya yox. Bu birinci mərhələdir. Çünki bəlkə çox vaxt küfür heç deyil. Deyilər, filan şey küfürdür, o kafirdir. Məsələn, Allahın hökmünə hökm verməmək. Bu əslən küfür deyil. Amma bir çox adam, xüsusən xavarici, buna görə təkfir edirlər. Bu birinci addım. Birinci addım odur ki, baxırıq. Bu, deməli, küfürdür ya küfür deyil. Tutaq ki, bildik ki, küfürdür. Məsələn, necə Allahdan gerisini dua eləmək. Bu məsələn kimsə elədi, harasa getdi elədi, daşdan istədi və s. Bildik ki, küfür. İkinci addım bu. Darhal təkfir deyil, yox. İkinci addım var. İkinci addım nədir? İkinci addım, baxırsan, bu onu niyə görə elədi? Bək heç bilmirdi. Peyğəmbər s.ə.v. hədisi var. Deyir ki, bir insan, deməli, deyir, Allah subhanətə Allah, öz qulunluq tövbəsindən sevinir. Necə ki, deyir, bir insan deyir, götürür, neyim insanla bənzərdir? İnsan deyir, gedir səhraya çıxır, dəvəsi və s. əzuqəsi onun üstündə, birdən itirir dəvəsini. Qalır heç nə, bələ, səhrada nə suyu, nə yeməyi, nə heç nə. Deyir, dayanır, axtarır, oru gedir, buru gedir, tapmır. Yatır. Sonra deyir, oturur, davranır, hazırlaşır ölməyə. Yuxu, gözü gedir yuxuya, durur, görür, dəvəsi ya atı düz qabağındadır. Deyir, götürüb deyir ki, ey Rəbbim, deyir, sən mənim qulumsan, mən sən Rəbbinəm. Və bəzən deyir ki, sevincindən səhv eləyir. İnsan ola bilsin ki, sevincindən səhv eləsin, küfür eləsin. İnsan ola bilsin ki, qəzəbindən eləsin. İnsan ola bilsin ki, cahillikdən eləsin. Ona görə də həmişə, yəni şəriət məhkəməsi olur. Hətta desələr ki, küfürdür, heç kim belə küçədən təkfir eləməyiblər. Onu çağırırdılar, onu hakim çağırırdı, onu qoyurdu qabağına, onu baş salırdı, onu hüccət qaldırırdı. Sonra artıq o, məsələn, şeydə saxlayırdı, zindanda saxlayırdı neçə gün. Başa salırdı, sən vaxt veririk. Məsələn, 5-6 gün get, sən vaxt veririk, tövbə elə. O, bundan sonra nəsə, bu israr edəsə, tədbir edərdə. Onda sonra alimlərdirsə, sonra adam deyilər. Alimlər, ona görə Şeyh Fozandan soruşurlar, deyilər ki, təkfir elmdir, hətta elm tələbəsi müsəlmanı təkfir edə bilməz. Bu, alimlərin işidir. Bu, alimlərin işidir. Yoxsa olacaq anarxiya. Ona görə fərq var, əhl-i sünnənin bir dənə qaydası var, hansı ki, xavaricdə o qayda yoxdur. Var ümumi təkfir, var xas təkfir. Ümumi demək olar, Allahdan qeyrisən ibadət edən kafirdir. Lakin tətbiqdə isə fərqlənir. Çünki bu şeylər var, üzürlər var. Cahillik üzürdür, qəzəb üzürdür, bilməmizlik üzürdür, təvil üzürdür. İnsan ola bilsin, gəldi, hansısa məsələn bütün yanında, qoyunu kesti. Deyirsən, şirkdir. Soruşsan, deyir, əmək bilmədim, burada büt var. Mənə belə ki, bu da xoşuma gəldi. Yandım, burada kestim. Olmaz belə, bu təkfir məsələsi ağır məsələlərdir. Yəni, ona görə bu məsələdə, xüsusən bu məsələdə ehtiyatlı olmaq lazım. Bir sual verilmə. Bugünkü günümüzdə, bugünkü günümüzdə, bəzi məsəl üçün elm tələbələrdə, bəzi məsəl üçün, davamı məsəl üçün kitləlik yaranıldı. Məsəl üçün, qardaşımız böyük, şeyximiz ma bir gün də görüşmüşük, əlhəmdülillah. Şeyximiz bizim deyir ki, bu məsələlərdə deyir də, sözün həmişə deyib. Bax, bugün məsəl üçün, hansı bir qardaşımız, qardaşlarımız indi səhvli, səhvlən elm tələbələrinin arxasındadır. Onlarla münasibət var, axı. Münasibət, məsəl üçün, bir ya, biz münasibət olunca salamı kəsmişdik. Bəli. Salamı kəsmişdik. İndi bəzi məsələlərdə onlar özləri yaxınlaşırlar, bəzi qardaşlara birinə salam verirlər, birinə məsəl üçün yaxınlaşırlar, birinə məsəl üçün, nə bilim, köməklik eləyirlər, birinə nəsə eləyirlər. Onlar münasibət qurmaq üçün, nə bilmirəm, nə içinsə, dəxi. Onların fikirlərini bilmirəm. Siz nə deyirsiniz, dəxi, buna görə? Biz hansı mövqeydə tutaq ki, salamı təmiz kəsəkmi və yaxud da salamı saxlayaqmı, yoxsa necə eləyək, dəxi? Bu məsələdə biraz, çünki bilirsən, bizim kəndimizdə məsəl üçün, Qubada oluruq. Bizim kəndimizdə məsəl üçün,
Demək olar ki, məsəl üçün, yaşadığımız mövcudda, məsələn, biri belədir, biri ələdir, adam biləcən, aydındır, aydındır. Aydındır. Ya bu məsələdə, başqa məsələdə kimi gərək əhli sünnə sələfin qaydalarına gedəsən. Və bidət əhli barədə biz barədə 3 dənə əsaslardan bildirik ki, bidətdə də bidət əhlindən çəkindirmək. Bu əhli sünnə qaydalarındandır. Kifayət deyil, mən sünnədən öyrənim, yoxsan gərək bidətdə və bidət əhlindən çəkindirəsən. Bu əsasdır. Ona da İmam Bağavi Rahimullah icma qeyd edir. Deyir ki, icma da əhlüsün icmasıdır ki, bidət əhli tərk olunur. Tərk olunur. Və nəyə görə tərk olunur, qardaşlar? Birincisi, çünki bidət qəlblər zəifdir. Bidət isə təhlükəlidir. İmamlar, böyük sələfi imamlar bidət əhlinin oturmaqdan qorxardılar. Mücahid, məsələn, nəql olunur ki, görüşəndə olandan qulağını qoyardı. Barmağını qoydu qulağın içinə. Deyir, bu tutarab danışanda mənə deyərsən, açaram. Çəkinirdilər. Özlər qorxurdular. İkincisi, bu deməli, onun üçün xeyirdir. Çünki sən onu belə tərbiyyəndirirsən, başlayır fikirləşməyə. Gör ki, sən onunla salamı kesmirsən, sən onunla uzaqlaşsın, başlayır fikirləşməyə, təsirlənir. Və həmçinin o, ona xeyirdir. Yəni, Bilirsiniz, qardaşlar, əməllər, bu bütün hətta bu əməllər və hamısı Allah üçün olmalıdır. Nəfs üçün olmalıdır. Bəli. Ona görə əmrinə nə deyir? Dil bidət əhlinə çəkindirmək, bidət əhlinə xeyirdir. Çünki onun nə qədər çox dalınca adam gedəcək, o qədər çox problemi olacaq qiyamət günü. Biz çəkinlərdən azaldırıq o sayı. Ki problemi də azalsın. Çəkindirir onu dalınca gedənləri ki, onun orada problemi azalsın. Çünki bəlməsə nə deyir? Dil kim xeyirə dəlalət eləyibsə, çağırıbsa və o xeyir dalınca gediblər, o kim bu xeyir əməl edib, bütün o savab ona da yazılacaq. Və əksinə, kim zalətə çağırıbsa, şərə çağırıbsa, o şər nə qədər eləyiblər bunun dəvətinə görə, hamısı ona yazılacaq. Bu bir məsələ. İkinci məsələ, qardaşlar, bu məsələdə mühümdir alimlərə və alimlər olmayan yerdə də elm tələblərə qayıtmaq. Çünki hər bir bidət edən də bidətçi deyil. Bilmək lazımdır. Və ola bilir və digər tərəfdən hər kimdən sən çəkildirirsən, o demək deyil ki, o bidətçidir. Hərdən necə alimlər deyil ki, hərdən alimlər əhli sünnə sələfidən çəkindirirlər, çünki onun problemi var. İnsan ki, məsələn, problemdir. Ya o məsələləri başa düşmür, azdırır. Ona görə sən çəkindirirsən, yenə də həmin şeyə görə, onu da qoruyasın, cəmatı da qoruyasın. Və ona görə baxmaq lazımdır. Hansı bir əhlə qarşı şiddətli olmaq lazımdır, salam kesib, hansı ki dəvət eləyir. Dəvət eləyir, yəni o bidətə dəvət eləyir, bir, bidətçiləri tərifləyir və təbliğ eləyir ki, və üçüncü də sələfi və sələfli dəvətçilə qarşı dil uzadır, üç. Bu adam əlaqə qurmaq düzgün deyil. Çünki insan olubsa bilməsin, Məsələn, deyir ki, hamısı qardaşdır və s. Bu bilmir. Lakin bu üç dənə şey onda cəmi olunarsa, bu artıq yəni bidətə düşür və bidətə çağırır. Ona görə də, qardaşlar, bu məsələlər də siz yəni, fikirləşməyin ki, tutaq ki, yəni, bizdən ən savadlı insanı elm tələbələrdir. Onlar əgər bu belə mövqü tutularsa, deməli, problem var. Fikirləşməyin ki, orada problem yoxdur. Yəni, Onlar bizdən ən elmli insanlardırlar dini məsələdə. Onlar əgər belə mövqü tutulursa, problem bizdədir ki, biz onu başa düşmürük. Problem bizdədir ki, biz onu başa düşmürük. Və məsələlər də böyük məsələlərdir. Yəni, istər o cürbəcür saytlar olsun, sələf forum və s. görürsə ki, onlara müdafiə edirlər o saytlara. İndiyəcə, üzür gətirirlər. Halbuki onlar sənin rəhbəri şərri görmürlər. Onlar deyilər ki, sənin rəhbərin qanunsuzdur. Necə sən onları müdafiə edirsən? Gəlirsən cürbəcür yalanlarla ki, bu əsas məsələ deyil, bu məsələdə ixtilaf ola bilər və s. Yumuşaldırsan məsələni, müməyyilliq eləyirsən. Müməyyillər nədir? Müməyyillər yumuşaldırlar, sərhədləri açırlar. Yox, bu sələfin mövqeyidir. Bu əksinə əsas məsələlərdəndir. Ona görə alimə hətta danışıb, deyilər ki, bu bidətdir, bu insanları azdırmaqdır. Necə yəni rəhbər məsələsi? Belə ixtilaf şey məsələdir.
Əksinə, sələflər fərqlənir bu məsələdə. Sən isə belə adama yumuşaq baxırsan, üzr onu gətirirsən və s. deyirsə, onu kimisi baş salmalıdır. Da 10 dənə, 20 dənə alim danışıb. Necə ona baş salmalıdır? Oturub onunla, Fovzan gəlməyə də onun yanına isə baş salmalıdır. Gülməli şeylərdir. Ona görə, yəni, bu məsələlər, yəni, böyük məsələlərdir, qardaş, balaca məsələ deyil. Ona görə, Qamil qardaşımız deyən kimi, yəni, bu, axırda qeyb xavacilə çıxır. Təkfirçilərlə birləşir o yol. Çünki nə fərqi var, sən özün təkfirçi kimi özü aparırsan, xavacilə verirsən, ya da ki, kimi onu edir, müdafiə edirsən. Nə fərqi var? Hətta, Omni Abdullah səhifləmizə deyir, deyir ki, bidət əhlinə oturub duran bizi üçün bidət əhlindən də pistir. Çünki bidət əhli aydındır. A, sən nə oralıqsan, nə buralıqsan. Nə bidətçiləri düzəldirsən, düzəldə bilmirsən onların oturuqda. Əksinə də sələfləri fəsad edirsən, pozursan. Yəni, bu, bu sələflərin mövqeyi deyil. Ona görə də bidət əhlinə qarşı şiddətli mövqe olmaq. Xüsusən xavaricilər, qardaşlar, bu balaca məsələ deyil. Bu malaca məsələ deyil və bu, o insanla, o sələf form və s. biz onların danışmışıq, onlar xavarici fikirləri daşıyır. Və mən, biz məsələn, mən şəxsən, neçə dən şeyxlardan danışmış şeyxlardır ki, bunlar xavaricilərdir. Bunlar bəzə deyib ki, təkfirçilə gizlədirlər sadəcə. O burslar deyil, təkfirçilə burs deyil, gizlədirlər. Və and içirlər səxə. Nə and içirlər? Allah haqqı. Əfim, xavaricilər qamət qardaşı pisliyirdilər. Hətta nəinki özləri, hətta zövcələri də var. Elədir mi? Elədir, elədir. İndi bunlar da pisliyir. Fərqi nə oldu? Yəni, and içində, onlar açıq aydın yazırlar ki, yazırlar, deyirlər ki, məsələn, burada istər Azərbaycan, istər ümumiyyətlə bu SNQ, hakimlər, rəhbərlər qeyri-şərridir. Açıq aydın yazırlar, nəyə and içəcək? Yəni, onlar tətbiq, biz kafir kimi müamilə edirlər. Sonra deyirsən, mən müsəlmandır, sən müsəlman deyil, mənası da nədir? Mən sənə qanlı hala görəm, məsələn, də, misal. Malı hala görəm, sən mənə üçün müsəlmandır. Nə mənası var müsəlman deməyin? Sən də deyirsən ki, mən onu müsəlman görəm. Amma deyirsən ki, qanunsuzdur, nə bilim, gücü varsa, nə bilim, şey eləmək olar, devirmək olar. Nə məsələn, nə mənası oldu? Sən elə ki, təkfir elə, daha sənin mövqən bir əsi olardı. Aydın olarsa ki, sən xəbər edib kimi danışırsın. Axı, yalancıdırlar, dəhşət yalancıdır. Yalancıdırlar. Bu, axı demiş ki, neçə dəfələrin şahid olmuş. Ahmet qardaş indi deyək də, neçə illərdir indi özümlə bir şey tanıyır. Gəl, ona əksitsə, bu da problem var. Ay, qardaş, xəbaricilərə qaməti pisləyirdilər, onu ölüm, hətta öldürmək istəyirdilər. O vaxtı bu kəslər, xəbaricilərə pisləyirdilər. Elədir mi? İndi bu adam mənim üzümə deyir ki, sizin şeyxiviz, əvvəl deyirdi, bizim də qardaşımızdır. İndi deyir ki, sizin şeyxiviz. Söhbətə bax. Demək, pislədi də. İndi görünədir, məcə, bu, Qümit Xamətin şəxs kimi gedir. Yəni, bu, yol yoxdur mənə həcə. Məqəm, mən adı sual verəm. Demək ki, demək ki, belə hələdir. Mənə bir izah edəm. Bax, Şeyx Al-Albani da əsr mühəndisi deyir ki, qeyri şəhəri versə də deyir, hakim, rəhbər. Fərman verir də, buradan oruc başladı, bunu da bayramdır. Burada tabi olur. Bax, sən niyə görə belə eləmişsən də? Niyə görə sən burada tabi olmursun? Bir, burada cavabını verir mənə. Xəbaricilik nə deməkdir? Xəbaricilik, Bakıdan da izah edilmək şey. Valla, deyim, məni izah edir, bu. Mənə deyir ki, mən Allah qarşıda özüm cavaricim. Ana, o nə cavabdır? Mənə cavab verir, mən də cavab verir də səni ki, mənə. Başı düşür, yəni o nəyə görədir, hə? Bu məntiq yoxdurlardı sözündə, bir əməlində iş. Qarşıda, xəbaricilə şərdir, onu bilin. Və xəbaricilə, necə o Şeyx Salih Fovzan deyir, deyir, xuruc, baxın, Şeyx Salih Fovzan nədir? Deyir, xuruc, rəhbərə qarşı çıxmaq, xəbaricilik, deyir, üç cürdür. Əllə, dillə, qəlmlə. Dillə, əllə aydındır, çıxırsan, silahı götürsən, çıxırsan. Dillə, yəni ona qarşı danışırsan. Bu dur, xəbaricilikdir. Üçüncü, o etiqat edirsən ki, o zəhər rəhbərin deyil. Bu xəbaricilik deyil, nədirsə, ona görə o Misir şeyxləri onların fikirlərini görsənəndə, Abdüləziz Əli Musa, Soroş, Talat Zahran və s. başqa Misir. Onlar deyilər ki, bu elə xurucdur da. Xuruc nədir, mütləq əlbə nəsə alasan, gəlib çıxasın şeyə. Etiqat eləməyin, rəhbəri, özünə rəhbər bilməmək, artıq xuruc olmaq bəyəməsi nədir? Baxın, deyir ki, mən mətə, və ləysə fi onun köhübəyə mətə meytil cəhiliyə. Deyir ki, kim ölüb və boynunda bəyət yoxdur. Yəni, özünə rəhbər heç kimi saymır, ölübsə cahillik dövründə kimi ölüb.
Biz orada çıxmaqdan söhbət gedmir. Ona görə də hətta ən şərli, fəsadlı xavaricilər qadiyyədir. O necə İbn Həcər dedi? İbn Həcər dedi ki, ən şər xavaricilər qadiyyə, qadiyyədir, oturaq xavaricilər. Hansı ki, deyir, şübhələr atırlar, amma özləri çıxmırlar. Niyə görə ən şərlidir? Çünki deyir, çıxan çubaq cazandırmaq olar, amma bu çıxmır, şübhə atır. Zəhərləndirir. Dəvət. Biz bilirik neçədən sələfləri zəhərləndiriblər, olublar xavaricilər olar artıq. Görürsən ki, dil uzadırlar, görürsən ki, hakimin, rəhbərin evini açılır. Bu hamısı xavaricilərin məsləkidir, yəni yoludur. O da ora aparır, qardaşlar. Başqa şey yoxdur. Qardaşlar, dəstəmaz alın, dəstəmaz alın. İnşallah. Allah razı olsun. İnşallah. Allah elmə bərəkət versin. Allah bərəkət versin inşallah qardaşım. Allahu akbar, Allahu akbar. Qul illaha a'budu muhlisan lahu dini.